O günlərdə vəftizçi Yəhya Yahudiya çölündə vəz edərək meydana çıxdı. O belə deyirdi: Tövbə eləyin, çünki səmavi padişahlıq yaxınlaşıb. Bu o adamdır ki, Yeşaya peyğəmbər onun barəsində belə demişdi: Səhrada nida edənin səsi gəlir, Rəbbin yolunu hazırlayın, onun keçəcəyi yerləri düz edin. Yəhya dəvə yunundan paltar geymiş, belinə dəri qurşaq bağlamışdı. Yeməyi çəyirtkə və çöl balı idi. Yerusəlim sakinləri, bütün Yahudiya diyarından olanlar və İyardan ətrafında yaşayanlar Yəhyanın yanına gəlirdi. Onlar günahlarını etiraf edərək, onun tərəfindən İyardan çayında vəftiz olunurdu. Fariseylər və Sadukeylərdən çoxunun vəftiz olmaq üçün onun yanına gəldiyini görən Yəhya onlara belə dedi: Ey gürzələr nəsli, üzərinizə gələn qəzəbdən canınızı qurtarmağı sizin beyninizə kim yeridib? İndi isə tövbəyə layiq bəhrə verin. Ürəyinizdə atamız İbrahimdir deyə düşünməyin. Mən sizə deyirəm, Allah bu daşlardan İbrahimə övlad yaratmağa qadirdir. Artıq balta ağacların dibində yatır. Beləliklə, yaxşı bəhrə verməyən hər ağac kəsilir və o da atılır. Mən sizi tövbəniz üçün su ilə vəftiz eləyirəm. Amma məndən sonra gələn məndən daha qüdrətlidir. Mən onun çarıqlarını daşımağa belə layiq deyiləm. O sizi müqəddəs ruhla və odla vəftiz eləyəcək. Onun kürəyi əlindədir və xırmanını sovuracaq. Öz taxılını ambara toplayacaq. Küləşi isə sönməz odda yandıracaq. O vaxt İsa Yəhya tərəfindən vəftiz olmaq üçün Qaliliyadan İyardan çayına, Yəhyanın yanına gəldi. Yəhya ona mane olmaq istəyərək dedi: Sən məni vəftiz eləməlisən. Sən niyə mənim yanıma gəlirsən? İsa ona cavab verdi: Hələlik buna razı ol. Çünki biz salihli işini beləcə yerinə yetirməliyik. Onda Yəhya razı oldu. İsa vəftiz olunan kimi sudan çıxdı. O vaxt göylər yarıldı və Allahın ruhunun göyərçin kimi indiyini və öz üzərinə qonduğunu gördü. Göylərdən bir səda gəldi: Bu mənim sevimli oğlumdur, ondan razıyam.